Bismillahir Rahmanir Rahim. Salam əziz və hörmətli televiziya tamaşaçıları, hər vaxtınız xeyir olsun. Hoş gördük sizləri. Əziz tamaşaçılarımız, əgər yadınızdadırsa, biz ötən veriləşimimizdə Quran'ın təhrif olunmaması haqqında geniş formada söhbət açdıq və ilk öncə təhrifin mənasını vurğuladıq, təhrifin qisimlərinə işarə etdik və həmçinin e, təhrifin Quranda təhrifin olmamasına bir sıra dəlillər gətirdik. Amma təsvir olsun ki, vaxtın darlığından biz e, dəlillərin hamısına işarə edə bilmədik. Və bunu da qeyd edeyim ki, əziz tamaşaçılarımız, biz bugünkü verilişimizdə yenə həmin mövzunun ardını gedəcəyik və xatırladım ki, Demək olar ki, bütün müsəlmanlar Qur'anın təhrif olunmamasını qəbul edirlər. Belə biz bu günkü verilişimizdə dəyərlı və möhtəram qonağımızın vasitəsilə isbat edəcəyik ki, həqiqətən də Qur'an heç bir formada təhrif edilməmişdir və təhrif olunmamışdır. Əziz tamaşaçılarımız, qısa bir aradan sonra yenidən verilişimiz davam edəcək, bizdən ayrılmayın. <laughs> Bəli, əziz tamaşaçılarımız, bir daha xoş gəlirdiq sizləri inanclarımız silsilə verilişində. Yenidən bir aradayıq, əziz tamaşaçılarımız və inanclarımızdan biri də, demək olar ki, Qur'an'ın təhrif olunmamasıdır. Studiyamızın bugünkü qonağı, hərcənd ki, artıq sizlər onu tanıyırsınız, görkəmli alim Hac Tofiq Əsədovdur. Tofiq müəllimci, xoş gəlmisiniz və sizi ürəkdən salamlayıram. Bismillahir-Rahmanir-Rahim. Hazır müəllim mən də öz növbəmdə sizi salamlayıram, yorulmayasınız deyirəm və həmçinin əziz, hörmətli tamaşaçılarımızı salamlayıram. İnşallah ümidvaram ötən verilişimizdə ki, inanclarımız verilişində biz Qurani-Kərim-in təhrifdən uzaq qalması üçün həm tarixi baxımdan dəlillər, sübutlar göstərdik və həm əqli, fəlsəfi baxımdan danışdıq bu məsələni izah etdik və eyni zamanda bir neçə ayələrə istinad etdik ki, Qurani Kərim təhrifdən, dəyişiklikdən istər az dəyişiklik olsun, istər çox dəyişiklik olsun, istər hətta kəlmə baxımından, hərf baxımından Quranda təhrif olsun ki, Quranda belə bir mövzu ümumiyyətlə düşünülə bilməz. Quran tam mənada dəyişikliklərdən, təhriflərdən uzaqdır. Həmin Qurani Kərimdir ki, biz müəllimizdə biz onu oxuyuruq. Həmin Quran ilahi tərəfindən nazil olmuş əzəmətli və müqəddəs Qurandır. Bəli. Tofiq müəllim biz ötən verilişdə siz Qurandan bir neçə, demək olar ki 2 aya Ə, qeyd etdiniz və bu iki ayədən belə bir nəticə aldık ki, Quranda heç bir formada təhrif yoxdur. yoxdur. Təsir olsun ki, vaxt qutardaq vaxtın darığında biz o dənilləri hamısının sadalaya bilmədik. İnşallah bu gün, yəni bugünkü veriləşdə. Bu gün inşallah biz daha geniş ə, toxunmaq istəyirik. Qurani Kərim bizim müqəddəs kitabımızdır və dini konstitusiyamızdır. Nəyin kəsdində dini konstitusiya demək Quranı bir az da e, elə birra məhdudlaşdırmaqdır. Quran çox əzəmətli bir kitabdır ki, biz bütün əxlaqi dəyərlərimizi ondan öyrənirik. Ailə məsələmizin, həqiqətimizin, səadətimizin həlli yollarını ondan öyrənirik. Quran-ı Kərim vasitəsilə biz cəmiyyətə aid olan mövzuları öyrənirik, fərdi ibadi mövzularımızı öyrənirik. Hər bir məsələ, yəni bütün alimlər, istər alimlərin içəsində müsaitidlər olsun, istər tarixçilər olsun, istər filosoflar olsun, istər ariflər olsun. Hər bir qrupun böyükləri, alimləri, müdrikləri Qur'ana müraciət etmişlər. Quran sanki bir süfrədir ki, hər kəs öz payını o süfrədən götürür. Dediğimiz kimi Azər müəllim, ötən verişimizdə də bu mövzuya qısa toxunduq ki, bizim bu söhbəti burada e, müzakirə etməkdə məqsədimiz bir daha müsəlmanımıza xatırlatmaqdır ki, bu əziz Quran işi nazil olub e, ilahi tərəfindən və biz onu oxuyuruq. Bu həmin Qurandır ki, peyğəmbərimiz bunu oxuyurdu. Hə. Həmin Qurandır ki, Əhli Beyt Əli müssalın imamlarımız bu Quranı oxuyurdu. Həzrət Əli əleyhissalam, Həzrət Fatimə salamullah əleyhə və s digər e, məsum umamlar və səhabələr həmin Qurandır ki, biz oxuyuruq, onlar o Quranı oxuyurdular. Yəni heç bir dəyişiklik yoxdur. Amma bəzən belə düşünülür ki, guya e, biz ona ötən verişimizə toxunduq. Şii aləmində belə bir e, düşüncələr ortaya qoyulub. Dədiyimiz kimi e, bu 1-2 nəfər tərəfindən gəl ortaya sual kimi atılıbsa, bu bir məktəbin e, təmsili ola bilməz. Bütün Şiiyə məktəbi Quranın ilahi tərəfindən nazir olmasını bir mənalı şəkildə qəbul edir. Necə ki bu bütün digər firqələrdə də Əhlisünnənin özündə də onların hər bir firqəsində də, qaynaqlarında da e, alimlər tərəfindən az çox ortaya qoyulub, onlar bununla tamamilə bilməz. Bunu bir daha tamaşaçımıza xatırladaraq e, mövzumuza qayıdırıq. Necə ki misal olaraq e, zehnimə gəldi. Əgər istəsəcəz bunu misal kimi göstərək. Biz Xristian aləmində görüş ki, 4 tanınmış İncil var. Matta, Luqa, Yuhanna, Merqos Bu tanınmış incillərdir ki, 4 e, tanınmış incil bütün xristian aləmi tərəfindən qəbul olunub. Amma xristian alimlərinin içərisində də bəzi insanlar var ki, bu dördün e, hər hansısına qəbul etmir, bunun yerinə başqa bir incili qəbul edir. Amma o alimin o sözü heç bir zaman xristian dünyasında rəsmi bir əqidə kimi tanınmır. Yəni xristianlıq e, dedikdə işte, onların səmavi kitabları ki, onlar tərəfindən mötəbərdir, dedikdə işte, o 4 kitab tanınır. Yəni hər bir məktəb tanımak üçün onun ümumi ə, təzasına baxacağıq. Ümumi ə, demək olar ki, ə, düşüncəsinə baxacağı alimlərinin ə, dediyi sözlərin ə, bütövlüyünə baxacağıq və o məzhəb haqqında, o məktəb haqqında hə. hər hansısa bir fikir yürütmək, demək olar ki, məsuliyyətini öhdəmizə götürəcəyik. Amma Qurani-Kərimin digər dəlilləri özünün tahrif olmamasına biz ötən verişimizdə də deyirik ki bu Quranda olan bütün ayələr hamsilahi tərəfindəndir bu müsəlmanlar tərəfindən ümiyyətlə qəbul olunmuş bir mövzudur. O ayələrin özündən dəlillər gətiririk ki Quranda heç bir şəkildə azalma belə yoxdur. Çoxalmağı ki heç kim demir. Azalma belə yoxdur. O ayələrdən biri Allah Taala'nın buyurduğu bu ayədir ki: "İnna alayna jama'uhu və Qur'anə". Həqiqətən bizim möhtəmizədir. Sanc Allah Taala əz peyğəmbərimizə buyurur ki: "Sən get təbliğini et. Sən get ə, öz ilahi hidayətini insanlar üçün de, söylə və tələsmədə Bizim göstərişimizlə oxu, nə deyirsən, bizim göstərişimizlə oxu, söylə və bu Qur'anı toplamaq, bu Qur'anı sənə belə tilavət etdirmək bizim öhdəmizdir. Qur'anın bütün öhdəliyini biz öz məsuliyyətimizə almışıq, öz hə. öhdəmizə almışıq. Bu Allah Taalanın buyurduğu sözdür. Nəyə görə Allah Taala bu şəkildə bəyan edir, təkid edir məsələyə. Bilirsiniz Azər müəllim, Allah təala bir çox peyğəmbərlər göndərdi. O peyğəmbərlərin çoxu insanlar tərəfindən şəhadətə yetirildi. İmamlar Allah təala göndərdi. İmamların 12 imam göndərdi, 11-i şəhadətə yetirdi. Allah təalanın qəsdidir, iradəsi budur ki, sonuncu kitabı qorusun. Sonuncu imamı, övliyanı, höccəti qorusun. Bundan öncələr insanlar e, onları şahadətə yetirdilər, təhrifə e, uğradılar, amma son qalmalıdır. Çünki Allah Taala bəşəriyyət üçün digər insanlar ki, gəlir, gələcəydə onlar üçün də e, həccətini, dəlillərini tamamlamalıdır. Əh. Onlar üçün də sözünü deməlidir. Onun yolu ya peyğəmbərləri göndərməlidir, daim imamlar göndərməlidir. Ya yox, son gələn peyğəmbərin kitabını və son gələn peyğəmbərin o övsiyasını, vəsiisini, imamını qormalıdır. Ona görə biz görürük ki, Allah təala Qurani müqəddəs kitabı qorumağa öz öhdəliyinə götürüb, necə ki, sonuncu imamımız 12-ci imamımızın qorunmasını Allah təala öz öhdəsinə götürmüşdür. Digər bir ayədə Allah təala Quranın mücizə olmasını, Quran'ın təhrifdən uzaq olmasını, ilahi tərəfindən möhkəm şəkildə qalmasını belə bəyan edir ki, Ə, İsra surəsinin 19-cu ayəsində inna hazəl Quran yehti lil lati hiya aqvam. Həqiqətən, doğrudan da bu Quran insanları möhkəm yola tərəf yönəldir, hidayət edir. Əgər Quranun özü təhrifə uğrayıbsa, o bizi necə haqqqa həqiqətə hidayət edə bilər, yönəldə bilər. Deməli Qurani-Kərimin özü tam mənada təhrifdən uzaqdır. Təhrifdən uzaq olduğu üçün Allah təala bu qədər təkid edir ki, bu Quran hidayət edir insanları haqqqa Həqiqətə, səadətə özə buyuruqca aqva çox möhkəm şəkildə o haqqı, həqiqətə yönəltməsi də möhkəm şəkildə və çox möhkəm şəkildə. Yəni təhrifdən tam mənada uzaq olduğu üçün çox möhkəm şəkildə həqiqətə, hidayətə Qurani-Kərim bizi yönəldə bilər. Və ümumiyyətlə Quranın fəzasına baxanda Görürük ki, Qurani Kərimdə bir çox ayələrdə müxtəlif e, variantlarla, müxtəlif formalarla, metodlarla Qurani Kərim özünün tam e, həqiqi bir kitab olmasını, ilahi tərəfindən nazil olmasını bəyan edir. Məsələn, Bəqərə surəsinin ilk ayələri: buyur, "Əlif, lam, mim. Zalikal kitabu la raybe fi." Allah buyurur: "Əlif, lam, mim" Quranın hərflərinə ki toxunur, sonra buyurur: "Bu bir kitabdır, ya o bir kitabdır ki, Quran heç bir şəkildə şək şübhə onda ola bilməz. Yəni nəinki Quran təhrifdən uzaqdır. Hətta sən şək belə eləsən, şübhə belə eləsən ki, bu kitab iki gəlib, doğrudamı Allah tərəfindəndir? Buyurur ki, belə bir şək belə onda yol verilməzdir. Yəni möminlər inanmalıdır bu ilahi qıybına, ilahi möcüzəsinə ki, bu Allah Taala tərəfindən gəlib və qorunur və qorunacaq. Bu ayələr idi ki, Azər müəllimə, hətta çoxluq ayələrimiz də var. Ayənin məzmunu yatmadı düşdü, ayənin özü yadımda qalmayıb, amma məzmunu bundan ibarət ki, Allah Taala peyğəmbərə buyurur ki, "Əgər sən özündən bir kəlmə insanlara bəşəriyyətə desən, biz səni ləxzənahumun nurti zənn edərmiz." Şahdamarım, özündən hətta peyğəmbər də özündən bir söz deyə bilməz. Bu eyni vəhyi ilahidir. Bən, Bən, Allahın vəhyi. Allahın vəhyidir, tamamilə doğrudur. Bu ayələr idi biz ona işarə etdik. Amma əgər sizə versə bir neçə hədislərimiz də Bəli. bu mövzuda deyilib. Onları da inşallah birlikdə müzakirə edək. Bəli. Çox məşhur bir hədis ki, demək olar ki, bütün əhləbeyt aşiqləri onu əzbər bilirlər, ya ərəbcisini, ya məzmununu Bəli. və əməldə də onu özlərinin həyatlarının nümunəsi, ürgüsü, ayinəsi qərar veriblər. Səqələyn hədisidir ki bu hadisdən də biz Quranın tahrif olmamasını sübuta yetiririk. Allah Taala əziz peyğəmbərimizə də dəstur verib ki, göstəriş verib ki, bu məsələyə xoçulu təkid etsin Quranın və Əhləbeytin birliyinə. Ona görə də əziz peyğəmbərimiz bunu daim həyatı boyu icra etmişdir. Və dəfələrlə buyurmuşdur: "İnni tarikun fikumustəqalayn". Mən həqiqətən Doğrudan da sizin aranızda iki dəyərli və qiymətli şeyi qoyub gedirəm. Azər müəllim, baxaq biz ə, bu hədisin məzmununa diqqət edək. Əz peyğəmbərimiz buyurur: "Mən həqiqətən sizin aranızda iki dəyərli, qiymətli şey qoyub gedirəm." Onlardan biri Kitabullah-ı və Ətrəti. Birincisi böyük dəyər, böyük ə, jövher inci Quran-Kərimin özüdür və ondan sonra buyurur və ətrəti və mənim əhli-beytimdir və mənim içrətimdir. Biz bilirik ki, bu kitab, bu hədis alhamdülillah o hədislərdəndir ki, mütevatir deyilir. Çox mötəbərdir. Yəni inkar olmaz bir hədisdir. Buradan biz necə sübuta yetirə bilərik ki, Qurani-Kərim təhrifdən uzaqdır? Birinci mənada diqqət edək ki, elə ki, əziz peyğəmbərimiz buyurur, mən sizin aranızda İki qiymətli şeyi qoyub gedirəm. Birincisi Allah Taalanın kitabıdır və e, sonra buyurur: "Mənim əhlibeytimdir." Bunu göstərir ki, Əziz Peyğəmbərimizin vaxtında Quran bir kitab şəklində idi. Hə. Bir kitab şəklində idi Əziz Peyğəmbərimiz. Buyurun, mən sizin aranızda iki əhəmiyyətli şey qoyub gedirəm. Əmanət dəyərlidir. Birincisi Qurani Kərimdir. Allahın kitabıdır. Deməli kitab var imiş. Quran əz peyğəmbərimizin gətirdiyi Quran tam bir kitab şəklində əz peyğəmbərimizin zamanında mövcuddur. Və bunu bir dəyər kimi insanlar göstərir və buyur bunu qoyub gedirəm. İkinci məsələ hədisin ardına baxdıqda buyurur ki, inni tarikum fikumus sagalan kitabal lahi va etrati fa innahuma lan yaftirka abada hatta yrid alihel haf. Bu iki qiymətli şey heç bir zaman bir-birlərindən ayrılmazlar da. Kövsər bulağında qiamət günə məndən görüşənə qədər. Yəni bu kitab və Əhləbeyt həmişə yaşardırlar, həmişə yaşayarlar. Heç bir zaman aradan getməzlər. Kövsər bulağında məndən görüşənə qədər bunlar vardırlar. Əz Peyğəmbərim istəmir ki, desin ki, bu Quran təhrif olunacaq, o təhrif olunmuşu mənim yanıma gəlib çatacaq Kövsər bulağında. Yox, necə mən sizin arasında dəyərli kitabı qoyuram və bunun qadrını biliniz. Bu dəyərlər bu paçlıqlar ismətçi Quranda var biz elə bunun vasitəsi ilə bu hədisin vasitəsi ilə əhləbeytin ismətini də sübuta yetirəndə istifadə edirik bu hədisdən hə. bu ismət bu paçlıq bu tahrifdən uzaqlıq Quranda və əhləbeytdə kövsər bulağına qədər davam edəcək qiyamətə qədər axirətə qədər yəni mən sizə əmanət qoyuram əmanətin siz qədrininiz amma siz istəsəniz də istəməsəniz də bunların isməti paçlığı təhrifdən uzaqlıqları Quranın bir mənada, Əhləbeytin bir mənada qiyamətə qədər qorunacaq və mənim əlimə çatacaq. Bu da bir dəlildir və hədisin uzaqlığa. hədisin özündə də var. Fa in təməssəktum lən təzəllu. Əbada, heç vaxt azmayasınız. Azmamazsınız. Bunlardan möhkəm yapışsaz azmamazsınız. Şəy ki, əgər təhrif döyüşsə, bəli, çox təhrif olsa da lən zəll olmasın. Toxunduz. Bəli. Yəni Quran ki, hədisdə müxtəlif şəkillərdə bəli. bu hədis e, söylənilmişdir. Yəni əgər təhrifə uğranıbsa, biz bu təhrif olunmuş Qurandan yapışsaq, biz azılacağıq. Deməli, əz peyğəmbərimiz ki, möhkəm tapışır, azmamazsınız. Yəni Quran heç bir zaman nigaran olmayız, təhrifə uğramayacaq. Çox, Çox gözəl Tofiq müəllim, əziz tamaşaçılarımız, qısa bir aradan sonra yenidən Tofiq müəllimin qulluğunda olacağıq. Bizdən ayrılmayın. <yükləng> Əziz tamaşaçılarımız, inanclarımız silsilə verilişinə baxırsınız. Hacı Tofiq Əsədovla söhbətimizə qaldığımız yerdən davam edirik. Buyurun Tofiq müəllim, sizə eşidirik. Əziz peyğəmbərimizdən bir hədis eşidəcəyik. Deyildi ki, Qurani-Kərim-in tahrif olmamasının sübuta yetirirdi həmin səqəlayın hədisi dicərlə imamlarımız da müxtəlif şəkildə bu Quranın ki, e, müsəlmanların əllərində var idi, o Quranın ilahi tərəfindən nazil olduğuna həm əməlləri ilə, həm buyurduqları ilə, həm hədisləri ilə müxtəlif formalarda sübut etmişlər ki, Quran ilahi tərəfindən nazil olunub və bu Qurani-Kəris sizin əlinizdədir, həmin Qurandır ki, elə ilahi tərəfindən nazil olunmuşdur. Məsələn bir hədisdə İmam Sadiq əleyhissalam buyurur ə e, öz səhabəsi üçün ma baina dafatin Quran. Bu iki cilt arasında gördüyün Qurandır. Nə azlıq olub onda, nə çoxluq olub. İlahi tərəfindən nazil olduğu kimidir. Buyurur bu iki cilt arasında gördüyün elə Qurandır. İlahi tərəfindən hə. nazil olunmuşdur. Və e, digər O zaman da elə Quran Allah tərəfindən nazil olan peyğəmbərlə nazil olan Quran kimi zəhinlərə gəlirmiş bəli sözsüz bəli. söhbət əsas ondan gedirdi bəli. və digər ə, ə, əməlləri ilə də bu məsələyə duğurdan da açıqlama gətiriliblər hər bir zaman Qur'anı dəstəkləməklə hər bir zaman insanlara Qur'ana müraciət verdir- verdirməklə gedin Qur'anına ə, yapışın və Qur'andır ki sizi haqqa çatdırır Qur'andır ki sizi hidayət edir hər bir zaman özləri Qur'anı O, həmin məscidlərdə olan Qurani-Kərim müsəlmanlar oxuyurdu, onu açıb tilavət etməklə müsəlmanlara Quran dərsi dedikdə, həmin Qurani-Kərim insanlar o Qurani oxuyurdular o yəni, Qur'anı deməkla bu hər hansı göstərir ki, tam mənada ə, əl bir olub, yəni tam mənada müsbət mənada Qur'anla ə, həmin Qur'anla ki, müsəlmanlar əlində idi, Əhləbeytəli müssaləm həmin Qur'anla birlikdə, onunla əməkdaşlıq edib və o Qur'anın ə, həqiqi mənada ilahi tərəfindən nazil olmasını insanlara müxtəlif şəkillərdə göstəriblər. Azər müəllim bunu düşünməliyik ki, imamlarımızın vəzifəsi Bu idi ki, əgər çox böyük bir vəzifə Quranda ən azı bir hərf belə səhbə yol verilsə, tərbə yol verilsəydi, onu müxtəlif şəkillərdə gələr səhabələrə, öz ənazına tərəfdaşlarına söyləyəydilər. Biz amma bunun əksini gözləyirik tam mənada Qur'anı dəstəkləyiblər, Qur'anın ilahi tərəfindən nazil olmağını, mövcud Qur'anın ilahi tərəfindən gəlməsini söyləyiblər və burduğunuz kimi çətinliklərdə, problemlərdə insanları həmin Qur'ana üz gətirmələrini təşviq etdirlər, Qur'ana təqdimlüyünü fəzri bu əl-cədadə -əl əl -əl ötən verişimizə bir mənada Lə. toxundu. Bəli Rivayətlərimiz çoxdur mən bunu istəyirəm bəli kifayətlərimiz vaxtımıza görə ki bu gün biz bu söhbətimizi qurtaraq. Çox gözəl təvfik olun. Bəs biz həm tarix baxımından, fəlsəfə əqli baxımından Quranda təhrif olmamasına işarə etdik, həm Quranın öz ayələrindən, Quranda təhrif olmamasına işarə etdik və sonrakı rivayətlər vasitəsilə isbat etdik ki, heç bir şəkildə Quranda təhrif yoxdur. Amma bunla belə bəzi əsaslı rivayətlərimiz var ki, bizim heç bir Əsas şiə alimləri, ümiyyətlə müsəlman alimləri bu rivayet rivayetləri heç bir şəkildə qəbul eləmir və bu rivayetləri bir şəkildə əməl eləmir. Əsaslı rivayetləridir. O rivayetlərdə azıcıl olsa da Quranda təhrif olmasına işarə olunur. Bu rivayetlər nə formadadır? Bunları necə biz? Bəli. Azər müəllim özünüz də buyurdunuz, əsaslısız rivayetlər. Çünki bizim bəllim. böyük ə, demək olar ki, qaynaqlarımızda və saysız hesabsız rivayetlərimiz dəlilərimiz istər o dəlilər birbaşa Quranda təhrif olmamasını söyləsinlər, istər başqa bir ə, şəkildə, ə, başqa bir variantla Quranın ilahi tərəfindən nazir olmasını söyləsinlər, saxsız hesabsızdır. Arada qalan çox az ə, kiçik rəvayətlər ki, bizim bəzi qaynaqlarımızda da Çox az ə, öz yerdə tutmuşdur. Əhl-üs-sünnə qaynaqlarında da bu ə, vardır, amma onlarda da azdır. Bunu nəzi açxıqlamaq, onlar bunu açıqlaması çox məlumdur. Deməli bizim böyük ə, demək olar ki, əhatə dairə edən rəvayətlərimiz Quranın təhrifdən uzaqlığını söyləyirlərsə, Quran-ı Kərimin özü ilahi tərəfindən bunu söyləyirsə, Allah söz verirsə mən Qurana əbədi qoruyacağam. Əqli dəlillər, fəlsəfi dəlillər, tarixi dəlillər bunu təhrifdən uzaq olduğunu göstərirlərsə, bu, bo, deməli edir. bu az rəvayətləri biz əsaslısız görməyə Quranın özü ilə deməyə bilərik. və bundan da əlavə, demək olar ki, bunun səbəbləri olmuşdur bəzən belə əsaslısız rəvayətlər üzə çıxmaması. bir ezarə. səbəbi siyasi səbəblər olmuşdur ki, insanları burana qarşı demək olar ki süsləşdirsinlər. Bəzən qeyri müsəlmanlar tərəfindən Yahudilər tərəfindən, hə. Xristianlar tərəfindən, çünki onların kitabları tarixə uğramışdı. Onların ə, tərəfindən də Qur'anın təhrif olunması məsələsi də çox önəmli idi. İstəyirlər, bir şəkildə müsəlmanların içində də pahılıq. bəli, paxıllıq sözsüz ki, müsəlmanlar da öz kitablarına qarşı belə bir şəkildə şübhə ilə yanaşsınlar. Hə. Dəyimiz ki, bu tam mənada qırağa qoyulmalıdı, tam mənada uzaqlaşılmalıdı bu rəvayətlərdən. Ki, heç Kim bu rivayetlərə dem olar ki, əməl etməmişdir. Bəli. Və Qurani da özünün möcüzə olması elə bunu göstərir ki, Quranda heç bir zaman ə, təhrif ola bilməz. Deməli, rivayetlər tam mənada dediyimiz kimi əsaslısızdır. Əsaslısızdır. Çox gözəl Tofiq müəllim. Son bu mövzu haqqında sonuncu istirəm sualım sizdən soruşam. Hz. Əli -əl əs-salamın bir kitabı var ki, o səhf deyillər ona. Ya ayrı bir ibaratnəsə, bəlkə də Quran da demək olar. O Allahın peyğəmbərə nazil elədiyi Qurandır, yoxsa ayrı bir fərqləri varmı? Doğru. Azər müəllim, müsəhf deyilən İmam Əli (s.ə) da bir Quran olmuşdur ki, o zamanda Bəli, o zaman əlbəttə Quranın ümumiyyətlə adı ilə müsəhf idi. Həzrət Əli (s.ə) müsəffi kimi tanınmış bir Qurani-i Kərizətə (s.ə.s) əlində idi. İlk növbədə tamaşaçımızın diqqətininə çatdıraq ki, Həzrətə (s.ə.s) əlində olan o müsəhv həmin Qurandakı bizim bu gün əlimizdədir. Heç bir fərqi yoxdur. Sadəcə bir sıra hə. fərqlər ki, o Quran deyil. O Quran deyil. O Quranın ya təfsiridir, ya Quranın tərtibində müəyyən fərqlər var. Amma həmin Qurani ki, həmin Ayəşə həzrətəleyhissalam oxuyurdu və həzrətənin evində vardı o müsəhhəf, həmin ayədir ki, biz bu gün oxuyuruq. Bir kəlmə belə, bir hərf belə fərq yoxdur. Sadəcə olaraq bir sıra özəlliklər var idi o müsəhhəfin. Necə ki, məsələn, gündə bir şəkildə Quranlar çapə verilir gözəllik baxımından, cilt baxımından bəzi quranların aralarında təfsirlər deyilir. Bəzi quranın bir səhifəsi deyilir digər səhifəsində tərcümə, qısa təfsirinə, bəzən qırağlarında şərhlər verilir. Hz. Əli (r.a.)-nın da müshəffi buna oxşar Əlbəttə çox gözəl, camil bir formada təfsirdən, yəni məsumanə bir təfsirdən ibarət idi. Amma ayə baxımından, ilahi tərəfindən gəlməsində heç bir fərq yoxdur həmin ayə. Həmin surə ki, Hz. Əli (ə.s.)-in əlində var idi, bu gün müsəlmanların əlində var. Sadəcə olar dediyimiz kimi Hz. Əli (ə.s.)-in Qurani tərtib əsasında idi. La va estara icra İbn Həcər də bunu öz kitabında söyləyir. Əhlüsünnənin böyük alimi. Tərtib əsasında, yəni biz bu gün görüş ilk surə Əl-Fatihadan başlayıb, sonra Əl-Bəqərə və hər bir surənin də təfsiri Hz. Əli (ə.s.) tərəfindən və söyləmişdi. Nazil olma səbəblərini. Nazil olma səbəbləri söyləmişdi. Çünki Hz. Əli (ə.s.) rivayətdə buyurur ki, elə bir ayə yoxdur ki, mən bilməyim bu ayəyə Gecə nazil olub, ya gündüz nazil olub, yerdən nazil olub, ya peyğəmbər dağda olanda nazil olub. Yəni həmişə peyğəmbərin yanında idi. Və hər bir nazil ayət nazil olurdu, Hz. Əli (s.ə.) buyurur: Əziz peyğəmbərimiz elə bir ayə yox idi ki, mənə deməsin, mən onu əzbərləyib və həzrət peyğəmbərin buyurduğu imla əsasında mən onu yazmayım. Yəni peyğəmbərin qucağında böyüyüb, həmişə peyğəmbərin yanında olub, onca o ayələrin gözəl təfsiri ilə, şərhi ilə yazmışdı. Amma ayə baxımından həmin ayədir. Heç bir fərziyyət. Yəni, çox gözəl bir maraqlı nöqtə də bu. Burada bu ola bilər ki, Əli rəzıallahu təqəlləm də özü vəhhi yazanlardan olub. Süzsüz süzür ki, təhririn də vəhhi yazanlardan və özüdəki məsum İmam ilahi hüccəti, Allahın vəsisi peyğəmbərdən sonra ilk imam, ilk vəsiyidir. Yəqin ki, bu məsələlər çox diqqət mərkəzində olmalıdır. Həzrət Əli əleyhissəlam ilmin də nəzərə alsaq, ki, az peyğəmbərimiz buyurur, mən ilmin şəhəriyəm, Həzrət Əli onun qapısıdır. Yəni bu kitabı, bu Kur'an-ı Kerim-i Hz. Teyyib Sallallahu Aleyhi ve Sellem elində var idi. O təfsirlərin, o şərhlərin nə qədər dəyərli olduğunu biz başa düşürük. Amma nə olsun ki, təəssüflər ki, ümümsalmalar ona, yəni diqqətsizlik etdilər. O müsəffə Hz. Teyyib Sallallahu Aleyhi ve Sellem öz yanında qaldı və rəvayətlərimizə görə imamlardan imamlara əmanət keçdik indi də Hz. İmam Zaman Sallallahu Aleyhi ve Sellem elindədir. Amma bunu da tamaşaçımız yenə bilsin. Təəkkid edirik bu məsələyə. İmam Zaman əleyhissəlamın əlində də olan bugünkü müsəffəcəzə təllə hissəlamın yadigarıdır. Onun da ayə baxımından, surə baxımından heç bir fərqi bizim bugünkü quranımızla yoxdur. Həmin qurandır. Həmin qurandır ki, biz bu gün oxuyuruq. Allah talanın göndərdiyi qurandır. Sadəcə dedik bir sıra özəlliklərə, təfsirlərə, şərhlərə, hətta bəzi rivayətlərdə var ki, o mütəlezzə əsasında həzrətlər yan onu qurandan saymırdı. Adlar var idi. Bu surədə, bu ayədə bu məqsəd kimdir? Şərhün nuzul kimdir və kimin adı dinad adı ilə belə e, deyilmişdir və yazılmışdır. E, i̇nşallah bir zaman ki Hz. İmam Zaman alayhissalam hə. zuhur edəcək o Qurandakı yəni o təfsiri ilə şərhi ilə İsəmanın əlinə gələr. Amma hər halda bu gün bizim əlimizdə olan təhrifdən uzaq, pak Quran, həmin ilahi tərəfindən nazil olunmuş Qurandır və biz bu Qurandan möhkəm yapışmalıyıq ki, Əziz Peyğəmbərimizin əmanətidir. Əhləbeyt Əleyhissəlamdan Əl Əl da möhkəm yapışmalıyıq. Amma Tofiq müəllim nədənsə indi Şiə, Şiəllərə məxsus, Şiə məsbəbinə bir çox təhdidlər vurulur ki, hal-hazırda şu Quran Allah tərəfindən nazil olan Quran deyil. Bu nədən irəli gəlir? Yəni belə yəni, ödə... bir əqidəsi var ki, biz də dedik ki, elhamdülillah bizim Quran ayələrimizdən də özümüz dəlillər gətirdik. Də Rəvayətlərimizdən də özümüz isteyir, dəlillər gətirdik. Bəli, tarixi baxımdan da özümüz dəlillər gətirdik və gətiririk və alimlərimiz, ruhanlarımız həmişə gətirir ki, bizim belə bir Quran, belə bir düşüncəmiz yoxdur Quran haqqında. Biz deyirik ki, bu gün Şiə evlərində olan, Şiə məscidlərində olan Quranlar həmin Quranlar ki, Əhləsunnə məscidlərində də var və bu Quranlar ilahi tərəfindən söz verilib ki, qiyamətə Həni. qədər qorunmalıdır, qorunacaqdır dediyim ki müəzər müəllim bəzən bəzi qruplarda yəni əhlisünnənin də belə bir düşüncəsi yoxdur. Əhlisünnə alimləri də çox gözəl birləşir ki, şiiyə alimlərin içərisində belə bir düşüncə yoxdur. Yəni düşüncə eynidir, birdir. Quran ilahət tərəfindən nazil olan, həmindir ki, bu gün bizim əlimizdədir. Sadəcə bir qrup sələfələr, vəhabilər kimi tanınmış bir qrup ki, həmişə müsəlmanlara müxtəlif şəkildə töhmətlər edirlər. Bəzən Quranlarına, bəzən ibadətlərinə, bəzən ziyarətlərinə, bəzən dualarına hər bir şəkildə onlara töhmətlər edirlər ki, inşallah biz bu silsiləni söhbətlərimizdə onların hamısına açıqlayacağıq. O töhmətlərdən biridir, amma elhamdülillah ki, biz Quranımızın qadrını bilirik və bunu ilahi tərəfindən nazil olduğuna tam inanlıq inanclarımızdandır, əsaslı inancımızdır və əməl etməkdə hər bir müsəlmanın öhdəsinə düşür. Bu əziz Qurana inşallah ümid varam. Bu iki verdik ki, Quranın təhrif olmamasından danışdıq, sübutlar gətirdik, tarixi, əqli, fəlsəfi bu e, tamaşaçımıza bir az da güc versin, enerji versin Qurana üz gətirməkdə, Qurana əməl etməkdə, Quranından özümüzün həyatımıza lazım olan ibrətləri, dərsləri götürməyə və öyrənməyə. Mən də sizə öz minnətdarlığımı bildirirəm. Çox gözəl Tofiq müəllim, mən də elə öz növbəmdə sizin gözəl və şirin söhbətlərinizdən ötəri minnətdarlığımı bildirirəm. Əziz tamaşaçılarımız, inanclarımız verilişinin növbəti bu sayı başa çatdı. Sağ olun, gələn verilişlərdə görüşmək ümidiylə.